bütün Qafqazın şeyhi, Azərbaycanda olan dini konvensiyaların rəhbərləri Şuşa şəhərindədirlər. O cümlədən İranın ali dini liderinin, Azərbaycanın nümayəndəsi də Şuşa şəhərinə səfərə gəlib. Onlar ilk dəfə olaraq Şuşada aparılan tikinti işlərlə məşğul olacaqlar, məscidləri və kilsələri ziyarət edəcəklər. İlk olaraq Şuşada kilsə ziyarət olunur. Bu bir daha Azərbaycanda bütün dinlərə münasibətin eyni olduğunu, heç bir dini ayrı seçkinin olmadığını göstəricidir. Və kilsədə restorasiya işləri tanış olandan sonra şuradakı məscidlər və digər ziyarətgahlar da ziyarət olunacaq.